Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Qarabağa qaydışın effektiv təşkili məqsədi ilə məcburi köçkünlər arasında sorğu keçirilir. Sorğuda İqtisad Universitetinin məcburi köçkün statusu olan əməkdaşları və tələbələri də iştirak edirlər. Sorğunun nəticələri işğaldan azad olunmuş ərazilərimizin bərpası və qaydışın planlaşdırılması zamanı nəzərə alınacaq. Dövlət sifarişi əsasında müxtəlif elmi tədqiqat və tədris müəssisələrini təmsil edən və müstəqil qrup kimi fəaliyyət göstərən alimlər tərəfindən aparılan sorğu materialları, o cümlədən respondentlərin şəxsi məlumatları və cavabları məxfi qalacaq. Bakı-Quba yolunun 150 kilometrlik ödənişli istifadə üçün nəzərdə tutulan hissəsi gələn ilin mayına dək istifadəyə veriləcək. Bu barədə məlumatı Salih Məmmədov 2020-ci ildə yerinə yetirilmiş işlər və qarşıda duran vəzifələrə həsr olunmuş brifinqdə deyib. Onun sözlərinə görə yolun bir hissəsi artıq tam hazırdır və burada xüsusi qurğular da quraşdırılıb. Tariflərlə də bağlı artıq müraciətlər edilib. Şamaxı-Quba yolunun tikintisi məsələsinə toxunan Məmmədov qeyd edib ki, bu istiqamət üzrə yolun tikintisi hələ ki nəzərdə tutulmayıb. Bu arada Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov Şuşaya çəkilən yol barədə də məlumat verib. O deyib ki, Füzulidən Şuşaya çəkilən Zəfər yolunun bu ilin avqust ayının sonuna qədər asfaltlanması və istismara verilməsi planlaşdırılır. O, Şuşaya torpaq yolla gediş-gəlişin mümkün olduğunu deyib. Şuşaya çəkilən yolun 6-7 kilometrlik hissəsi minalardan təmizlənib. Həmin hissədə çınqıllı torpaq yol vasitəsilə gediş-gəliş təmin edilib, amma yolun 61 kilometrə yaxın hissəsi hələ minalardan təmizlənməyib. Bu səbəbdən orada hələ ki, iş aparmaq mümkün deyil. Ermənistan mətbuatı Azərbaycan ordusunun Şuşaya daxil olma görüntülərini yayıb. Ermənilər tərəfindən termal kameralar vasitəsilə qeydə alınan görüntülərdə Azərbaycan döyüşçülərinin qayalıqlarla dağlıq ərazilərlə Şuşaya doğru irəlilədiyi görünür. Həmin görüntüləri təqdim edirik. Azərbaycanda mövcud olan media subyektləri və jurnalistlər barədə məlumatlar sistemləşdiriləcək. Bu barədə məlumatı Medianın İnkişaf Agentliyinin icraçı direktoru Əhməd İsmayılov deyib. Onun sözlərinə görə bununla bağlı müddualar media haqqında yeni qanun layihəsinə daxil ediləcək. Hazırda bu məsələ üzrə müzakirələr davam etdirilir. Əhməd İsmayılov həmçinin əlavə edib ki, kütləvi informasiya vasitələri haqqında qanun qüvvədən düşəcək və Azərbaycanda yeni media haqqında qanun qəbul ediləcək. Media haqqında yeni qanun layihəsi üzərində işçi qrupun işi yekunlaşmaq üzrədir artıq müəyyən istiqamətlər bəllidir deyə o bildirib. Bugündən Milli Məclisin deputatlarının vaksinasiyasına start verilib. Məlumata görə artıq bir sıra deputatlar vaksinasiyanın birinci mərhələsindən keçiblər. Virusu keçirmiş deputatlarda isə virusa qarşı antitillərin müəyyən edilməsi üçün analizlər götürülüb. Deputatlar arasında vaksinasiya könüllü şəkildə aparılır. Prezident İlham Əliyev Azər Gold Qapalı Səhmdar Cəmiyyətinin yaradılması haqda 11 fevral 2015-ci il tarixli sərəncamına dəyişiklik edib. Prezidentin bununla bağlı imzaladığı yeni sərəncam əsasən bundan sonra cəmiyyətin nizamnaməsinin və strukturunun təsdiqi, nizamnamə kapitalının miqdarının müəyyən edilməsi səlahiyyəti Nazirlər Kabinetindən alınaraq Azərbaycan İnvestisiya Holdinginə verilib. Bundan başqa holding Azər Gold'un illik hesabatlarının
maliyyə hesabatlarının təsdiq edilməsi, mənfəətinin və zərərinin bölüşdürülməsi, dividend siyasətinin təsdiq edilməsi, qiymətli kağızlarının buraxılması barədə qərar qəbul edilməsi, cəmiyyətin xalis aktivlərinin dəyərinin 25%-dən artıq məbləğdə olan əqdin, eləcə də müstəqil auditorun rəyi ilə aidiyyəti şəxslə dəyəri cəmiyyətin aktivlərinin 5%-ni və daha çox hissəsini təşkil edən əqdin bağlanması haqqında qərar qəbul edilməsi kimi səlahiyyətlərə malik olacaq. Fevralın 23-də Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov Azərbaycan, Türkiyə və Türkmənistan Xarici İşlər Nazirliyinin rəhbərlərinin üçtərəfli görüşündə iştirak etmək üçün Ankara işgüzar səfərə gedəcək. Bu barədə fevralın 22-sində Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Türkiyə kivlərinin məlumatına görə 3 ölkənin Xarici İşlər Nazirlərinin rəhbərləri arasında da ikitərəfli görüşlər keçiriləcək. Ermənistanın sərhədyan rayonlarının sakinlərinə tezliklə silah daşımaq hüququ veriləcək. Bu barədə Rapart qəzeti məlumat yayıb. Məlumata görə bununla bağlı Ermənistanda qanunvericiliyə müvafiq düzəlişlər edilir. Məhdudiyyətin aradan qaldırılmasından sonra ordunun əhaliyə silah verəcəyi qeyd edilib. Rusiya prezidenti Vladimir Putin və Belarus prezidenti Aleksandr Lukaşenkanın Soçi şəhərində görüşü başlayıb. Bu barədə RIA Novosti məlumat verib. İki ölkənin liderləri hərbi təhlükəsizlik sahəsi daxil olmaqla bir sıra aktual problemlərə qarşı birgə cavab tədbirlərini müzakirə etməyi planlaşdırıb. Müttəfiq dövlətlər çərçivəsində iki tərəfli münasibətlərin inkişafı və inteqrasiya proseslərinin inkişaf etdirilməsinin də prezidentlərin müzakirə mövzusu olacağı qeyd olunub. Elə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.